Şəhriyar, Rasimi tanıyırdı. Necə bir uşaq idi? Normal. Axırıncı dəfə nə vaxt görmüşdün? Axırıncı dəfə demək, mən həmin o ırışa gedəndə elə mən bu tərəfdə də ırışım var, o tərəfdə də, orada da atam sahə alıb, otarmaq üçün də heyvanımız ayrı-ayrıdır. Atam bir heyvanı permad olur, mən heyvanım kətdə olur. Elə bir o aldığı sahənin yarısını vermiş ki, mən otar getdi, mən də başda bir həftə demək olar ki, orada olmuş. Bir həftə ərzində demək olar ki, bir ən azından 4 dəfə, 5 dəfə görmüşüm. Hər gün elə bir ki, mən yanına gəlirdi, keçirdi. O, hər gün mal otarırdı. Hər gün. Yəni, mən gördüyüm vaxtların 5 günü, 4 gün demək olar ki, hə, bir dəfə Vasifi görmüşəm gəlib gedəndə. Bu uşaq da elə bir elə olurdu ki, məktəbə gedən vaxtı gec də gəlirdi, iki də elə olub ki, gəlib oradan keçib. Yəni, hər dəfə səhər sən ona aparıb qoyanda Rasimi orada görürdün də? Mən qayıdan baş ucu evə gələndə, Rasim mal əksər vaxt o adam çox vaxtı günorta gedib bərdən o tərəfə. Demək olar ki, səhər-səhər çox vaxt getməyim. Sən məktəbə gedib, məktəbdən çıxıb gedirdi, belə deyim. Gedən başı həməşə 100% görürdüm, nə mən onu. Amma qayıdan baş elə olub ki, görmüşəm, elə başı olub ki, görməmiş. Ümumiyyətlə, yəni, bu düşmənçilik olmayan bizlə ailənin övladıdır da bu, bəli. Bizlə, heç kimlə. Heç bir kəsdən, heç kim, bu vaxta kimi yəni heç bir vaxta işitməmişəm də bu kök, bu nəsil, kiməsə misal öldürələr, kimsə bunlardan nəsil, heç nə də heç bir şey. Yəni, həmin gününü necə xatırlayırsan? Yenə də həmin günü də onu deyim də, həmin o atam dediyim ki, örüş almışdı, mənə verdiyi tərəfi otarıb, yük otarmışdı. Bu həmin Tokçoban deyilən bir şeyin, iki komplektdir məndə. Biri evimizin arxasında sahəmiz var. Gətirdim, çəkdim ora, da 25 il olub ki, getməndə onu gətirməyə. Biraz yorğunçuluq oldu, filan, iş, filan. 26-sı gedərəm. 26-sı gün getdim ora, maşını mindim, vesedim, qoydum ora. Çıxdım, getdim, orada yığdım onu, topaladım. Hətta onu mən yığıb topalayandan, evə gəlincə bu telefonda burada var. Qohum var, ondan telefonla danışmışam. Gördüm, Sərdar gəldi, qoyunları saldı, onların da sahəsi ilə bizim böyürdədir. Bizdən biraz qabağa. O da saldı, toksomanı çalanda, dedi, evə geçsin, dedim, hə. Dedim, mən nə minim, dedim, mincə, nə inim ki. O körpünü aşağı düşəndə, amma maşında Sərdar olub böyrümdə. Deyirlər körpünün üstündə, nə bilim, harada, ses verib, nə edib. Ona da məsələdəşir ki, verilişdə yəni düzgün deyilmir. Aramız biraz olub, xeyləm olub. Elə bir mən orada iki yol var. Biri bu düz yoldur, biri sahə yoldur, orta yol. Bu orta yolla gəlir, mən bu bursi yolla gəlirəm. Gördüm, həmişə qohum kimi, kəndçi kimi, pastiyan yanına gəlib keçirdi, bir dənə siqnal verdi. Salam, o da bilir ki, salam. Su keçdi, bu getdi sahəyə, mən çıxdım, gəldim evə. Yaxşı, Şəhriyar, o kanalın suyundan nə vaxtsa istifadə kimsə edib su içmək, su götürmək? Sahədə olan adamların 99% mən özüm misal üçün suyu iləmsə, nə edeyim ki, su da götürüb, si təmiz sudur. İmin nuarxa girmək misal, çətin prosesdir. Misal, bizim yaxınlarda heyvanımız düşmüşdü ora, atamın heyvanı düşmüşdü. Quzu düşüb axığa gedirdi, hələ su buralıqdan idi. Allah haqqı, mən özüm qorxdum o quzunu düşüb çıxartmağa. Çünki çox dərindir, bab elədir. Kəndirlə əlimdə yekə bir dənə uzun belə kəndir var idi. Attım belə sirtmac ata-ata, su da nə tərə aparır heyvanı, çox sürətlə axır. Su baxmayaraq az da olsa klonu çoxdur suyun. Su gedir, quzu gedir, mən qıraqdan kəndirlə gedirəm. Quzu gedir, kəndirlə axır attım, keçdi başına belə sirtmac deyilən bir şey vardı. Çıxartdım, qoydum qırağa. Mən boydadım, Allah haqqı qorxuram ora girməyə. Ola bilər onun heyvanı düşsün, o da o heyvanı? Yox, inə heyvanı düşsə oradan çıxa bilməz. Mümkün deyil ki, əlindən çıxardasın. Qıraqdır, gələr, nəsə gələ çıxardasın. Kimsə boynu düşə, quzusu düşə. O da onu görməmişəm axı. Su içib düşə bilər, düzdür. Vurub ata bilərlər. Hamı bilir də bunu. Hansı bücürsə bu düşə bilər də bura. Ehtimal budur. Başqa necə ola bilər? Əgər bu su sürətlə aparırsa heyvanı və ya insanı, su onu sürətlə apararkən o ola bilər çıxartsın, koftasını atsın kənara. Orada belə ehtimal var ki, mən öz düşüncəmi deyirəm, məndən də çox kəndinin 99% yəni bunu deyir də çox görənlər də belə deyim. Bilmək siz o videonu görmüşsünüz yoxsa yox. O düşüb belə əlizlər var, betonda. Görmüşsünüz də yəqin ki. O düşdüyü yerdə panelin belə qırıntıları var da, belə o hansı ki beton tökülür, sonra təzədən qurulur, bir dənə tökülür, belə aralar. Bütün əlizin çoxusu elə bir ki, o hissədədir. Düşəndə də, üzr istəyirəm, bu yan tərəfində elə bir sıyrıntı var belə düşmə ehtimalında. Bu belə, elə bir ki, belə gedib. Yəni, əl izləri çoxdur, dəhşətlər. 200 metr, 300 metr sağa-sola atıb belə-belə. Çıxmalısın. Çıxmaq istəyib. Məsələn, mən öz fikrimi bildirə bilərəm ki, sizdən də artıq dərəcəz, mən də xahiş edirəm bu evin bir vətəndaşı kimi. Var. Düşdüyü yer, ehtimal olunan yer var ki, ora hökmən qurumalı, çox dərin bir yerdir. Ora qurudulmuyor. Yox. Onların içərisinə qədər yoxlanılıb. Kim yoxlayıb? Belə girirlər, onları da qınamıram, kamera yoxdur ki, baxan bir şey. Belə girir ayağından o tərəfə gəzir, bu tərəfə gəzir, çıxır çölə. Yəni tam qurumalıdır da bu. Sürətlə axan bir su var. O su sürətlə axanda uşaq
koftasını çıxarıb kənara ata bilər. Bayaq dediyim kimi bu arxa sürüşə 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 getsə, o iç suyun içərisində düz dursa, bura kimi islanma ehtimalı var. Bu uşaq da biraz fəal uşaqdır, diri uşaqdır. Ola bilər ki, belə təsirəsini çıxardıb atar ki, misal üçün fikirləşər çıxaram sonra islanmasına ya və yaxud rahat hərəkət eləsin. Gördüm ki, bizə anonim zənglər gəldi ki, ay ailədə problem var, elə sizin özünüz də dediniz ki, sarı doğruları danış, bizdə dana söhbəti var. Kətdə yəni deyilən bir şeydir də belə deyim. İndi o mövzuya girməyək. Sabah olduq burada düşman biz. Allah haqqı oluruq. Bilirsiniz niyə? Gəlin beləyək, onda kameranı söndürürəm. Söndür. Kameranı söndür. Tək və tək söhbət edək. Sizin ananız ağlayaraq deyibdi ki, Şəhriyarı öyrədinlər. Elə bir şey işitdim, doğru deyil. Yox. İnanmıram. Kim öyrədə bilər ki şəhərdə? Kim, elə bir kim ola bilər ki? Niyə öyrətsinlər ki? Mən ağlım şuurum, mən kim öyrədə bilər ki? Deyirəm, bəlkə ona görə deyirlər ki, bəlkə Şəhriyar nə isə görüb sadəcə demək istəmir. Bəs mən sizə onu deyirəm ki, onu görüb keçmək olar. Mümkün, mənə görə yox. Mümkünsüz bir şeydir. Bu ən böyük onu görüm, vicdansızlıqdır. Bunu sabah tutarlar, iş düşür. Mən onun hamısını gözəldir. Yox, heç mən hələ o hüquqi, qanuni tərəflərim qoyuram kənara. Bu Allah dərgahında elə ən böyük... Onda da mənim də kinəni görüb uşağım var. Onu görüb mən... Düşün bu kəndin o başından boşan kimi maraqlanın, görün ki, bunu Şəhriyar görsə, neyər? Bir dənə soruş, neçsin deyim? Müxtəlif ehtimallar var da bu uşağın itməsi, bağlı, özü düşməsi, kim tərəfindən satılması, avtomobil qəzası... Hamısı ola bilər. Ora növbəti bir şey də çıxdı ki, bir maşın batmışmış. Maşın bizim maşın olub. Sizin maşın. Atam gedən vaxt olub. O gün deyirlər ki, maşın düşüb kanala batıb. Kanalda maşın bata bilər, aşmalıdır. Maşın balaca bərədi sahədir. Gedib orada batıb dönəndir. Onu da basıb çıxardıblar çölə. Özü atam da mən özüm imini soruşmuşam. Görürsən o... Deyir, eşitdim ki, uşaq belə hadisə baş verib, həyəcanlanaraq arxaya dala verində balaca yoldur. Bu tərəfi də bərədir, bu tərəfi də bərədir. Belə düşün, maşın bərədə batıb, altı dirənib qalıb. Atan nə vaxt oradaymış? Atam yani? Uşaq düşəndə qıyı yaylandan sonra olub orada. Faktor da bilmirəm, əşən gil olub, kim gil olubsa. Yəni, bildiyimə görə onu orada onlar kömək edib çıxardıb da oradan. Qaldı ki, atam belə, o da təsir mənə, atamın maşını orada olub. Bunun adını çəkmək 70 yaşı var. O qədər... Yox, adını çəkəndə nə olur? Yox, başqa şey deyirəm, niyə eləyirlər ki, bu maşın da batıb. Uşaqdır, bu uşağı vurar burada. Qaçırlar həkimə, əgər elə bir şey olarsa, plan elə bu. Hansı ehtimallara daha çox inanır şəhər? Ən çox mənim düşmə ehtimalımdan. Təcavüz necə? Ona heç inanmıram. Yəni, indiyənə kimi bizim kətdə elə bir şey olmuyor. 10 yaşlı uşağa mən inanmıram ki, bizim iminlə bu kənd cəmatından gedir hər söhbət. Onu kimsə elə bir şərəfsiz deyil. Olmaz. Siz yalnız o kanala düşmə ehtimalı? Belə bir fikrim var. Ya vırıblar, atıblar. Avtomobil qəzasını deyirsən. Ola bilər də. Ya bu sürüşü düşüb, ya su içməyə gedib düşüb. Başqa nə ola bilər ki? Bu uşaq necə ola bilər? O yol maşınların sürətinə nəzər salsaq. Sağ tərəf üstə o yolu daş çəkiblər. İşləyən yol ən çox üstə sağ tərəf üstədir. Daş yoldur. Sol tərəf üstə o sahələrə gedən yoldur. Orada elə güc sürət ola bilməz. Yəni sahələrə gedən tərəfdən gedib Rasim. Sahələrə telefon o tərəf üstədir. Getsə, deməli orada sürət yoxdur. Yoxdur. Orada da elə bir maşın, elə güclü işləyən maşın da yoxdur o yolda.